İstiyordu bu grup sana. Ha. İstiyordu ya biber. Hı. Bugün Sufan kardeşimizi az günüdür, onu təbrik edirik, 100 yaşasın. İnşallah 100 yaşın qeyd edəyəlim. Amin, inşallah. Şatlıqlara gələk həmişə bu həyata. Çox sağ olun. Amin. Sufan müəllim, səni təbrik edirik. Sağ olun, Allah kömək edəsin, xoş gəlirsiniz. Xoş günlə gələk həmişə. Sağ olun. Güzel bir çabuk seçir hakikaten. Söz var bunlar, çabuk bunlar. Bunlar... Bu hazır daha bu bir şey. Yani bu. Kaldı bana biraz. Hazır var. Hazırdan bir tane ver. Hazırdan bir tane ver. Hayırlı olsun. Sağ olun. Sağ ol. Ayağla həmçə belənti uçuva düşürsən. Sağ ol, adaş, çox sağ ol. Sən sağ ol. Allah sənin həmçə xoşbaxt edəsin, sevdiklərin yanında olsun. İnşallah sağların törəndə. İnşallah, inşallah. Həmçə bu həyata çatdıqlara gələ, qardaş. Çox sağ ol. Deməli, bu günləri Sipan qardaşımızın ad günüdür. Yarışmışıq dostlarla. Sipan gələn. Sipan bəy təbrik edirəm. 100 yaşasın. Ailəsi ilə, sevgilərlə birlikdə. Bu evdə, bu ocaqda ancaq şadlıq olsun, toy olsun. İnşallah iki evladı var onların toyunda. Nə deyim? Sipan yaxşı oğlandı, yaxşı dostu. Yəni biz də hər zaman o qardaşın yanındayıq. Təbrik edirəm. Geçeceğiz. Benim bu sabahı təbrik edirəm az günü. Neçə bir bayramlar keçirsin. Günə gün olsun, evlatların toyuna yaşadır. 100 yaşasın da sağlam yaşasın. İnşallah evlatlarının xeyrində iştirak edə bilər. Yəni 100 yaşasın. Təbrik edirəm. Allah özün ömür, can sağlığı versin. Evlatlarının xeyrini görsün. Mən də deyirəm təbriklərə qoşulam. Subhan mənim qardaşım oğludur. Allah ona can sağlığı versin. Ömrünə, ruhusuna bərəkət versin. Bağların xeyrini görsün. Allah təala onu bağlarla ailəsinin üstünə əsir eləməsin. O gün olsun 100 illik keçirdək. Siz də bizim İnşallah. İçimizdə olmaq şərti ilə. Allah canı sağ eləsin. Subhan təbrik edirəm. 100 yaşasın. Allah canı sağ eləsin. Belə sağ ol. Nəvələri üçün də az günü keçirsin. Arada bir xanımın da yada salsın. Bundan əziz gün ola bilməz. Az günü o deməkdir ki, insan həyatının ən müqəddəs, ən maraqlı, ən şanlı günüdür. Allah mübarək eləsin. Çox sağ olun.